İranda prezident İbrahim Rəisinin faciəvi ölümü ilə əlaqədar 5 günlük matəm elan olunub. Bunu ölkənin ali lideri Ayətullah Seyid Əli Xameneyi İran prezidenti və onunla birlikdə həlak olanlarla əlaqədar başsağlığı müraciətində bildirib. Vurğulayıb ki, İbrahim Rəisi və həlak olan digər məsul şəxslər ölkə və xalqa xidmət istiqamətində əllərindən gələni əsirgəməyiblər. İranın ali lideri İran xalqı dövləti həlak olanların yaxınlarına dərin hüzünlə başsağlığı verdiyini bildirib. Bu arada İranda bütün idman tədbirləri də prezident İbrahim Rəisinin ölümü ilə əlaqədar ləğv edilib. Qeyd edək ki, İran prezidentinin olduğu helikopter mayın 19-da Vərzəqan şəhəri yaxınlığında sərt eniş edib. Qəzada bütün sərnişinlər və ekipaj üzvləri həlak olub. Məlumat üçün onda bildirək ki, ölənlərin meyitləri Təbrizə göndərilib və axtarış əməliyyatları başa çatıb.